bütün döngələri bir-biri yoxladım. Dönməyə yarayır, dönsən əgərsən. Dözmədim, ağladım, lap çox ağladım. Yollar da yuldu, gələ bilərsən. Sevinər, yerindən havaya qalxar. Başına gülçək səpər bu yollar. Sənin addımına fərəhlə baxar. Sənin ayağından öpər bu yollar. Söyüdlər yerişə təzim eləyər. Çınarlar qarşında farağat qalar. Quşlar bir-birinə himcim eləyər. Qayalar lallar. Göylər mat qalar. Ruhum sənlə getdi. Çəkildi göyə. Ölüm bundan sonra canımı alacaq. Gözüm hələ nəmdir. Getmisən deyə. Gəlsən sevincimdən gözümü dolacaq. Düzünü də görüm. Düzünü də görüm. Sən gedən günü mən hələ gülürdüm. Sən ağladın mı? Qayıt. Gözləyirəm. Başına dönüm. Yoxla gör. Dönməyə üst saxladın mı? Yoxla gör. Dönməyə üst saxladın mı?